1 saylı uşaq yoluxucu xəstəlikləri xəstəxanasının vəzifəli şəxsləri barəsində cinayət işi başlanıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Bildirilib ki, öz qulluq mövqeyindən istifadə edilməklə onlara etibar edilmiş özgə əmlakına mənisənlərək dövlətə qeyri-miqdarda ziyan vurulması faktı ilə bağlı hazırda Nizami Rayon Prokurorluğunda Cinayət Məcəlləsinin 179.2.3 və 179.2.4-cü maddələri ilə cinayət işi başlanmaqla istintaq aparılır. Xərçəng xəstəliyindən əziyyət çəkən xalq artisti Ağadadaş Ağayev Türkiyədə növbəti dəfə əməliyyat olunacaq. Ölkə TV xəbər verir ki, bu barədə aparıcı Hacı Nuran Hüseynov məlumat yayıb. O qeyd edib ki, 65 yaşlı sənətçi sabah 3-cü dəfə əməliyyata girəcək. Qeyd edək ki, Ağadadaş Ağayev apreldə Türkiyənin İstanbul şəhərində özəl klinikaların birinə yerləşdirilib. Xalq artisti bundan əvvəl 2 dəfə əməliyyat olunub.